Yanıp küle dönmüş Azerbaycan futboluna bir güneş kimi doğdu, parladı. Qızmar istisi ilə yeni parlaqlıqlar yetişdirdi. Saymaqla bitməyəcək uğurlara imza attı. Biri var. Azərbaycanın ən güclü baş məşqçisi, ən güclü futbol adamımız, mərd, dürüst insan Qurban Qurbanov. Qurban Osmanoğlu Qurbanov 13 aprel 1972-ci ildə Zaqatala rayonunun Aşağı Tala kəndində fəhlə ailəsində anadan olub. 3 bacısı, 2 qardaşı olan Qurban valideynlərinin sonuncu övladıdır. Orta təhsilini Aşağı Tala kəndində alıb. Uşaq vaxtlarından futbolla məşğul olub. Qardaşı Musa Qurbanov 9-cu sinifdə oxuyarkən məşqçi Şaban Şirdanovun da köməkliyi ilə onu Daşqın Zaqatala klubuna gətirib. 9-cu sinifi bitirəndə həmin klubda əsas heyətdə oynamağa başlayıb. 1989-cu ildə atası vəfat edən Qurban 2000-ci ildə ailə həyatı qurub. Musa və Zəhra adında 2 övladı var. Atasının yolunu davam etdirən Musa Qarabağ futbol klubunun və Azərbaycan millisinin oyunçusudur. Kadi Borges. Abbas Hüseynov hücuma qoşulur sağ cənahdan. Musa Qurban Şeydayevdir bu. Şeydayev. Kadi ile oynuyor. Kadi. Kadi'nin ötürmesi kapı karşısı. Top kapıdadır. Nihayet ki Zoom Gaydreyev kapısına yol tapır ve artık burada oynayan kenar. Qarabağ Zoom Gaydreyev kapısına yol tapır. Ve artık burada oynayan kenar vəziyyəti yoktur. Çünkü herkes yan xəta kiminə baxırdı. Musa Qurbanlı gəlir atası ile Qurban Qurbanovla bu golun sevincini bölüşür. Bugün Qurban Qurbanovun komandası ile birgə kazandığı uğurlar sayesində Azərbaycan tribunalarında kızlarımız da görə bilərik. Həm də o qədər çoxdur ki, Qarabağın qadınlardan ibarət fan klubu da var. Amma Qurbanov özü xanımların futbolla maraqlanmasına yaxşı baxmır. Müsahibələrinin birində deyir. Ümumiyyəyə baxanda Avropa futbolu ilə yan yana qoyanda bu çox yaxşıdır. Amma mənim öz fikrimə qalanda qadınların futbolla maraqlanması o qədər də yaxşı iş deyil. Qızınızı necə böyütməyə fikirləşirsiniz? Futbola xüsusi maraq yaradacaqsınız, yoxsa qıza ev işi, paltar, kişi bilməsi kifayət edir sualına futbola maraq olmasa daha yaxşıdır cavabını vermişdi. Qurban Qurbanov futbolun sirlərinə Daşqın Zaqatala komandasında yiyələnib. 1991-1992-ci illərdə Gürcüstanın Alazani klubunda çıxış edən Qurbanov 17 oyunda 4 dəfə fərqlənib, sonra yenidən Turan klubuna transfer olunub. 1993-94 mövsümündə ilk çempionluğunu burada qazanıb. Növbəti mövsüm isə gümüş medal qazanaraq klubdan ayrılıb. Yarım mövsüm Kür Nurda oynadıqdan sonra Neftçiyə transfer olunub və 30 oyuna 34 qolla Azərbaycan çempionatının bombardiri olub. Rusiya klublarının diqqətini çəkən Qurbanov bu ölkənin Dinamo, Baltika və Fakel klublarında çıxış edib. Fakelin yüksək ligaya çıxmasında böyük rol olub. Bu komandada bir mövsüm yüksək ligada oynadıqdan sonra karyerasını aldığı bir sıra zədələr səbəbindən davam etdirə bilməyib. Rusiya karyerası 5 il çəkən Qurban Qurbanov 2003-cü ildə yenidən Neftçi klubuna qayıtdı. Qurban Qurbanov futbolçu karyerasını həmin ilin payızında 33 yaşında bitirib. Noyabrda onunla video oyunu keçirilib. O, Azərbaycan milli futbol komandasında indiyə qədər ən çox gol vuran futbolçudur. 13 il ərzində seçmə komandada 68 oyuna çıxan Qurbanov 14 dəfə qapıya yol tapıb. 2005-ci ildə bir neçə ay Qurban Qurbanov Inter Bakı klubunun idman direktoru olub. O, uğurlu məşqçi ola bilmək üçün çətin yollardan keçib. 2006-cı ildə 10 günlük Kayserispor'da, 2009-cu ildə Galatasaray'da, 2011-ci ildə Borussia Dortmund'da, 2012-ci ildə isə Barcelona klubunda təcrübə keçib. 2011-ci ildə Azərbaycan Respublikası Gənclər və İdman Nazirliyi tərəfindən Azərbaycan futbolunun 100 illiyi münasibəti ilə Qurban Qurbanova əməkdar məşqçi adı verilib. Avropa yarışlarında ən uğurlu Azərbaycanlı məşqçidir. 2006-cı ildə Ağasəlim Mircəvadovun gedişindən sonra Neftçi klubunda məşqçilik fəaliyyətinə başlayıb. Onun baş məşqçi olduğu dövrdə Neftçi həm UEFA kubokunda, həm də Azərbaycan çempionatında uğursuz çıxış edib.
Qurban Qurbanov neftçini çalışdırdığı 15 ayda gümüş mükafat və UEFA kubokuna vəsiqə qazanıb. Amma rəhbərlik Qurbanovu yenidən istefaya göndərib. Neftçi ikinci dəfə Qurban Qurbanovu yarı yolda qoyub. 2008-ci ildə Qarabağ klubu ilə 1 illik müqavilə bağlayıb. O, baş məşqçi vəzifəsində Türkiyəli Rasim Karanı əvəz edib. 2008-ci ilin sonunda müqaviləsinin başa çatmasına 2 ay qalmış, Qarabağ rəhbərliyi Qurbanovla 2009-cu ilin fevral ayını gözləmədən 3 illik yeni müqavilə bağlamaq qərarına gəlib. Onun rəhbərliyi altında Ağdam komandası 2009-cu ildə finalda Inter klubunu 1-0 hesabı ilə məğlub etməklə tarixində 3-cü dəfə ölkə kubokunun qalibi olub. Bununla da Qurbanov Azərbaycan kubokunu həm futbolçu, həm də məşqçi kimi qazanan ilk şəxs olub. 2009-2010 mövsümündə Qarabağ Qurbanovun rəhbərliyi altında UEFA Avropa Ligasında play-off-a da kirəliyib. Qarabağ Qurban Qurbanovla 7 dəfə ardıcıl ölkə çempionu, 4 dəfə Azərbaycan kuboku, ardıcıl Avrokubokların qrup mərhələsi, Çempionlar Ligasının qrup mərhələsinə vəsqə qazanan yeganə Azərbaycan klubudur. 2009-2010 mövsümünün 17-ci turunda Qarabağ-Bakı oyununda Bakı komandasının 4-cü qolu vurmasından sonra azarkeşlər Qurban Qurbanovu istefaya səsləyiblər. Amma o komandanı yarı yolda qoymayıb. Mövsümün sonunda bürünc medal qazanıb. Bəzi mənbələr bildirir ki, tribunalarda Qurban Qurbanova qarşı istefa şuarlarının arxasında Ağasəlim Mirzavadov dururmuş. Azərbaycan Premier Ligasının 2012-2013 mövsümünün 5-ci turunda Azal Qarabağ oyununda 6-2 hesabı ilə uduzduqdan sonra komandadan gedə biləcəyi ilə bağlı açıqlama verib. Lakin klub rəhbərliyi Qurbanovla yola davam etdirəcəklərini bildirib. Bu hadisədən sonra Qarabağın İmarət fan klubu da Qurban Qurbanovu dəstəkləyən bəyanat verib. Həmin mövsümün sonunda Qurbanovun başçılıq etdiyi komanda Azərbaycan Premier Ligasının gümüş medalını qazanıb və UEFA Avropa Ligasında play-off mərhələsinə də irəliyib. Qurban Qurbanov Avrokuboklarda bir klubla ən uzun çalışan baş məşqçidir. 14 illik sədaqətli xidməti dövründə komandaya 9 il ərzində 8 çempionluq qazandırıb ki, bu da Azərbaycan çempionatı üçün misilsiz nəticədir. Təcrübəli məşqçi özü də müsahibələrində etiraf edir ki, komandasını formalaşdırarkən Barcelona modelindən istifadə edir. Mənim ən böyük təcrübəm, böyük ehtimal elə Barcelona'da olduğum müddətdə oldu, onların akademiyasında olduğum müddətdə oldu. Çünki çox mükəmməl bir iş görülmüşdü, qurulmuşdu. Heç kəs şübhə etmir ki, qarşıdakı illərdə daha böyük uğurlara şahidlik edəcəyik. Hər kəs Qurbanovun Avropa futbolu ilə ayaqlaşdığını düşünür. Təcrübəli məşqçi özü bu haqda belə deyir. Əvvəllər mən həmişə deyirdim ki, Avropa 10 addım irəli gedir, biz isə 1. Hal-hazırda isə elə vəziyyət yaranıb ki, onlar yenə 10 addım irəli gedirlər, amma biz artıq hətta 1 addım geri gedirik. Mən bunu boşuna havadan demirəm də, çünki mən nə qədər Qarabağda öz işimdə olsam da, dünya futbolu ilə də maraqlanıram. Baxıram ki, ölkələr nə cür inkişaf edirlər, nəyə daha çox yatırım edirlər. Sosial mediyadan uzaq olan, istifadə etməyən məşqçi bunu haqqında yazılan tənqidləri və tərifləri oxumaq istəməməsi ilə əlaqələndirir. O hesab edir ki, tərif rahatlıq gətirir, tənqid də insanlar arasında münasibətlərə zərər vurur. Mənə əks yazılan yazılar da oxumaq istəmirəm ki, belə deyək, öz azərbaycanlılarıma qarşı hər hansı bir belə inamsızlıq yaransın. Ona görə bu yazılardan uzaq olmaq istəyirəm. Qurban Qurbanov haqqında bir müddət müzakirə olunan mövzulardan biri də onun əmək haqqı olub. Belə ki, məşqçinin Qarabağda 100 min manat maaş alması faktı bəzi azarkeşlər tərəfindən sevinclə qarşılansa da, bunu qəbul etməyənlər də var idi. Amma onu da nəzərə almaq lazımdır ki, adam Azərbaycan futbolunu tək başına çiyinlərində daşıyır. Azərbaycan futbolu demişkən, 2017-ci ildə Qurban Qurbanov futbol üzrə Azərbaycan milli komandasının baş məşqçisi təyin olunub. 8 dekabr 2018-ci ildə millidən ayrılıb. Azərbaycan futbolunun xilaskarına uğurlar arzu edirik.